Salam aleyküm güzel hanımlar. Her vaxtınız hayırlı, uğurlu olsun. Hoş gördük sizleri. Necəsiniz? Üstünüzə sağlık hanımlar. Mən neçə gündür təzyiqimi yendirə bilmirik. Hal-hazırda 190 təzyiqlə səsimi yazıram. Belə. Elə mən daim belə olur da, təzyiqim ya yüksək olur, ya aşağı olur. O daha pisdir də, oynayan təzyiq deyirlər ona. Mən yəni 160, 170, 180 ilə işlərimi görürəm. Görürəm, 5 dəqiqə işimi görürəm, gəlirəm yarım saat otururam, üzr istəyirəm, uzanıram, sonra qalxıram. Yəni mənim elə həyatım belə gedir. Burada da xanımlar görürsünüz, 2 gün ard-arda təcili yardım gəldi, amma elə yenir, sonra yenə qalxır. Və bu cür, sadəcə göstərmək istəyirəm bəzi xanımlara ki, gələrlər mənə yazırlar. 160-dan ümumiyyətlə yemir. Ora qədər yenir, oradan sonra qalxır. Çünki bəzi xanımlar gələrlər yazırlar. Siz görmüşsünüz, orayları silirəm, təqqir edirlər. Nə bilim, kimlərə yardım edin, kimlərə yardım edin. Xanımlar, onsuz da hər birimizin borcudur. Özümüzdən, yəni mütləq ki, bizdən yəni, aşağı səviyyədə, maddi cəhətdən aşağı səviyyədə olan insanlar da var. Nə qədər biz yəni, özümüz kasıb olsaq da, bizdən də aşağı səviyyədə insanlar var. Bu bizim birbaşa borcumuzdur, kömək edək. Peyğəmbər Salavatullah'dan da hədis var. Buyurur ki, ilk növbədə yaxın qohumlardan, yaxın qonşulardan başlamalısınız, yəni yardım etmək. Təbii ki, mən də edirəm öz gücümə görə, ətrafımda olanlara. Amma mən elə imkanlı insan deyiləm ki, mən durum hər tanımadığım mənə yazan insanlara yardım edim. Yəni, bunu niyə göstərirəm? Bu təzyiqlərlə mən yaşayıram. Bu təzyiqlərlə yəni, mən işimi davam etdirirəm. Əgər mənim də imkanım olsa, yəni, təbii ki, 3 balam var, Allah təala bütün balaları qorusun. Yəni, onlar mənə demir işlə, əksinə, onlar yəni əleyhinədir. Amma mən bir ana olaraq görürəm ki, onlara kömək lazımdır. Yəni ki, mən yük, öz doğma balalarıma yük olmaq istəmirəm. Hələ harda qala yad insanlarla davet etmək, yad insanları təhqir etmək ki, mənə niyə yardım etmirsən? Yəni, mən əgər oğlanlarım o dərəcə imkanda olsa, yəni niyə? Övladımın minnətini götürməyim ki, yəni imkanı var, hər tərəflə ailəsinə də xərc deyərlər, tutaq ki, mənə də xərc deyərlər. Yəni, bu olmadığı üçün mən bu ağır təzyiqlərlə mən işlərimi davam edirəm. Yəni, ona görə göstərdim. Xanımlar, təzyiqim deməli 140-a yenmişdi, evdən çıxdım. Demək, nəvəmə həkim apardım, oradan da park apardım, dedim, elə çıxmışkən, balam biraz parkda gəzdirdik, dedim, həm də qaydanda, deməli, əncir alaram, zoğal alaram. Onda xanımlar ala bilmədim, zoğal aldım, əncir ala bilmədim, gördüm yox da, mən o mən deyiləm. Tez taksi sifariş gözləmədik, həmən bir taksi, yəni, tutduq, evə gəldik, təzyiq 200-ü qalxıb. Ondan sonra təcili yardım falan çağırdıq. Dərmanlar da atıram, amma yəni 160-dan aşağı düşmür daha. Bir müddət məndə belə olur da, bir həftə 10 gün belə olur. O da ürəyimdəndir, yəni ürəyimdə mən problemlərim var onlandı. Üstünüzə sağlıq, negativliyi ötürmək istəmirəm, sadəcə neçə gündür paylaşım etmirəm. Həm də o mənə gəlib, mənlə dava edib, mənlə tələb edənlərə yəni, ünvanlamaq istəyirəm. Heç insan olan, valla heç mən öz övladlarımdan elə dava edib, tələb edib, edə bilmərəm, etmərəm. Bu mənim yəni, xasiyyətmə, xarakterimə xas deyil. İnsan heç öz övladından dava edib tələb edə bilməz. Heç o minnət adam götürməz. Hələ yad insanları təhqir edib onlardan nəsə tələb etmək. Xanımlar, balamı apardı, nənəsi qurban. Maşın zaryatqası bitib, maşında balam sürə bilmədi. Digər maşınları uşaqlar özü sürür. Pultdan işləyən bir dənə maşın idi. O da dedi ki, zaryatqası yoxdur. Biraz kaçeliyə falan mindirdi, biraz gözlədik. Dedi ki, yox, hələ zaryatqa yığmayıb. Mən də gördüm, dayana bilmirəm. Də yəni, maşına balam minə bilmədi. Balam burada kaçelidən. Burada
Nənəsi buna qurban, Allah tala bütün balaları saxlasın. Mənim də balalarım, nəvəm onların içərisində. Videonun əvvəlində xanımlar gördünüz, gəlinim hazırlayır o qıymadı, pendir. Pendir niyəsə yaxşı alınmadı. Mozarella pendiri idi, amma belə ovuntu kimi oldu. Yaxşı olmadı. O cür lavaşı kəsir, içərisinə qoyur, sonra pendirdən üzərinə səpir. Mən orada özümdə deyildim, ona görə çəkə bilmədim hazır vəziyyətini. Belə, sonra badımcan salatı da hazırlamışdı gəlinim. Valla heç dadlarına mən baxmadım. Amma həmişə hazırlayıb dadlı olur. İçərisində deməli sinətini, kök, yumurta, onların hamısını bişirir, doğruyur. Səhv etmirəmsə reyhan, sonra qoz, mayonez, belə. Evdə nə var, əlimizin altında nə var, yəni istifadə edir. Xanımla, parkımız çox gözəl parkdır, elə parklinkiyə yaxındır, nəvəm aparıram, elə hər ay, yəni adi bir yoxlanış aparmışdım, aparıram. Elə oradan da həmişə park aparıram, nənəsi ona qurban, sevinirdi. Həmişə gedəndə bu fontanlar işləmirdi, amma indi işləyirdi, balam çox sevinir, nənəsi ona qurban. Siz nə inirsiniz, necəsiniz gözəl xanımlar? Yəni, burada bundan əvvəl də təzyiqim qalxmışdı, 180 neçəyə, sonra yenidi 140-a. 140-a yenidi evdən çıxdım. Ondan sonra çox qalxdı da, yəni 4 gündür təzyiqim düşmür. Yəni, ümumiyyətlə 160-dan düşmür. 160 yenidən qalxır. 190, 200. Xanımlar, deməli, elə çox pis haldaydım. Dedim, heç olmasa bir dənə zoğalı alım. Zoğalı da gətirib evdə baxıram. Yəni, evə gələn kimi halım özümdə deyildi, qaldı axşama, yəni axşam, gecə, uşaqlar yatanda mən bunu bişirəcəm, yəni gecədir burada. Görürsünüz, zoğal, yəni iki ayrı-ayrı zoğallardır, qarışdırıblar. Deməli, 2 kilo 600 qram, mən dedim 2 kilo yəni, çəkin, çəkdilər, dedilər 2 kilo 600 qramda, dedim qalsın. 100 qramını çıxdım, 1-2 dənə içərisində əzilmişi var idi, hesablaqları falan, 2 kilo yarım hesabladım. 2 kilo yarıma da çəkmədim evdə, 2 kilo yarım, 2 kilo yarım şəkər tozu əlavə etdim. Və xanımlar, mən üzərinə çıxana qədər su əlavə edirəm. Yəni, 32 ildir də, 32 ildir mən bu cür, yəni evdarlıqla məşğulam, yəni qışlıq hazırlıqlar edirəm, bu cür bişirirəm. Çünki zoğal, zoğaldır, heyvadıblar lığaplı olur. Sonra su yaxşı əlavə etməyəndə, üzü istirəm palçıq kimi olurlar. Haradasa 25-30 dəqiqəyə bişdi. Görürsünüz, tam normaldır, nə çox qatı deyil, nə çox sulu deyil, belə. Mən artıq baxanda bilirəm, neçə banka gətirirəmsə, elə bir o qədər də olur, nə az, nə çox. Bankaların da üzərinin o nakleka deyirik də, kağızların, onları da yudum, təmizlədim. Məndə hamısı təmiz olur, amma bunlar da hansı ki yeni alınır, içərisində yaşıl noxud falan, sonra badımcan salatı falan alırıq marketdən. Yəni, onların üzəri elə kağızda olurdu, etiketdi. Onlar da təmizlədim, mən xoşlamıram. Belə gözəl xanımlar. Yəni, burada təzyiqimi də ölçəcəm, görəcəksiniz. Yəni, 160, 170, 180-dən mən işlərimi görürəm. Yəni, işlərimi görürəm deyərkən də, yəni, belə gözəl afal ruhiyyədə olmuram ki. Sadəcə, biraz işimi görürəm, sonra gedirəm, biraz üzü istirəm, uzanıram. Sonra gəlirəm, yenə biraz işimi görürəm. Yəni, siz videoda bütöv şəkildə görürsünüz, amma o hiss-hissə çəkilir. Yəni, özümüzdə güc tapmalıyıq, yəni dirənməliyik, yəni elə yataqda olmaqla deyil ki, onda insan daha da ağırlaşır. Hər zaman rəhmətli nənəmlə, anamla işlərdim ki, yataq insanı özünə çəkir, daha da insan ağırlaşır. Ona görə insan biraz güc-qüvvət toplamalıdır, ayağa qalxmalıdır. Burada da xanımlar puding bişirirəm, yəni hazır pudingdir, hazırlayıram, səhər balalarım yer, işə gedər. Səhər çox zaman yəni iştahı olmur, ona görə puding olanda yiyirlər, ya məsəl üçün şirniyyat olanda çay içib gedirlər.
belə. Mən bu təzyiqlərlə xanımlar, yəni 160-dan aşağı düşmür də, 160, 170, 180, 190 təzyiqlərlə artıq 200 dolanda, yəni idarə edə bilmirəm özümü. Bu 160-dan 190-a qədər olan təzyiqlərdə çox üzr istəyirəm. Yataq şəraitində mən bütün işlərimi həll edirəm. Videolarım varsa montaj edirəm. Bu günlər ərzində mən yəni qısa videolar paylaşmışam YouTube-da, TikTok-da, Instagram-da. Onlayn biznesimi yəni davam etdirirəm, qruplara daxil oluram. Yəni qeydiyyatlarımı edirəm. Bunlar hamısı yataq şəraitində. Bunları deməkdə məqsədim həm sizi motivasiya etməkdir. Yəni mən bu yaşımda bu halimlə hansı işlər nöqtəsindən gəlirəm, həm də o mənə gəlib pis rəy yazanlara demək istəyirəm ki, yəni məndən əl çəkin. Mən öz halimdə olan xəstə bir insanam. Yəni mənim imkanım olsa heç bu qədər özümü əziyyətə salmaram. Biraz özünüz əziyyət çəkin, biraz özünüz çalışın, biraz insanlardan istəməyi, yəni biraz tərk edin. Ver əlimiz al əlimizdən çox olmalıdır. Biz verməyə meyilli olmalıyıq, insanlara verməyə, yardım etməyə meyilli olmalıyıq, istəməyə, almağa yox. Belə gözəl xanımlar. Sizlər necəsiz, neynirsiz? Qış, yəni, hansı ki, bir neçə video ki, paylaşımlar etdim. İkra, leço, pomidor turşusu, pomidor salatı. Onların hamısı inanın qalıb balkonda. İndi deyim ki, gəlinim aparıb yığmaz, ya uşaqlarım aparıb yığmaz. Yox, mən özüm deyirəm ki, əl vurmayın. Bəs mən onları həyətə düşüb, onları ümumi bir dən video çəkəcəm onlara. Həm TikTok üçün, həm Instagram üçün, həm YouTube üçün. Yəni, inşallah görüm, bugün edə bilsəm, edəcəm. Yəni, 140-150 ilə yenə edə bilərəm, amma 160-ı keçdi, artıq onları edə bilmirəm. Belə. Gözəl xanımlar, yəni bu halimlə də mən, yəni deyirəm, yataq rejimində mən onlayn biznesimi davam etdirirəm. Sizləri də dəvət edirəm. Hər gün maşallah xanımlar gəlirlər, izləyicilərim gəlirlər, qeydiyyatlar olur. Gələnlər maşallah aktivliklərini edirlər, sifarişlərini edirlər. Sizlər də gəlin. Linki yerləşdirirəm, nömrəmi yazıram. Nömrəmə yazın. Əgər sizə rahatsa, lap nömrəmə yazın. Sizi bilgiləndirim. Yəni ki, elə bir zəmanədə yaşayırıq ki, mütləq ki, ailədə olan hər kəs, yəni işləməlidir, ailəyə kömək olmalıdır. Burada xanımlar təzyiqimi ölçürəm, görəcəksiniz. Yəni, hər kəs ailəyə mütləq ki, kömək olmalıdır. Ona görə bu sosial şəbəkələrin pis tərəfləri varsa, mənfi tərəfləri varsa, müsbət tərəfləri də çoxdur. Təbii ki, hər kəs özünə uyğun şəkildə istifadə edir. Sosial şəbəkələr bizlərə də şəxsən yaxşı mənada, yəni şəraitlər yaradır. Məsələn, mən evimdə bu təzyiqlə yataq şəraitində mən qazanc əldə edirəm. Əlimdə işimi görürəm. Vallahi billahi xanımlar, gözümün birini yumuram, birini açıram. Yəni o vəziyyətdə, amma mən işimi davam etdirirəm. Mən işimi saxlaya bilmərəm, axsada bilmərəm. Yəni sizlər də gəlin, linkə daxil olun, nömrəmə yazın. Gözəl-gözəl məhsullardan alın, evinizdə istifadə edin. Görürsünüz xanımlar, 160-dan yuxarıdır da, 160 təzyiqlə mən video çəkirəm. Mən videolarımın birində dedim ki, bəs incələməyə almışam rəyləri, hər rəyi, yəni rəy bölməsinə buraxmayacam, onları siləcəm. Ancaq onu edə bilmədim. Elə həmin videoda, bir videoda elə oldu, sonra açdım. Çünki mənim elə zamanım yoxdur, tez-tez daxil olmaq lazımdır. YouTube studiya, orada rəyləri incələmək lazımdır ki, hansı mənə lazımdır. Yəni, təsdiqliyim rəy bölməsinə düşsün, hansı lazım deyil. Yəni, silim, yəni ona zaman lazımdır, vaxt lazımdır. Mən onu edə bilmədim, başara bilmədim. Elə bir videoda oldu və həmin videoda da açdım. Onu unutmuşam, videolarımda demirəm. Yəni, rəy bölməsi açıqdır. Kim nə yazır, düşür. Belə xanımlar, bananlı, deməli, pudingdir. Üzərini necə istəyirsiniz, zövq uyğun bəzəyə bilərsiniz. Mən
Çox zaman uşaqlarım sevir plika şokoladı, rəndədən keçirib üzərinə səpirəm. Burada plika şokolad yox idi, ona görə damla şokoladından istifadə etdim. Və üzərinə uşaqlarım olmazsa olmazı qoz ləpəsi rəndədən keçirib əlavə edirəm. Yəni, evdə də hazırlaya bilərsiniz. Mən özüm də hazırlayıram, hazır da alıram. Sizlər nə edirsiniz, gözəl xanımlar? Qışlıq hazırlıqlarınız necə gedir? Nələr hazırlayırsınız? Xanımlar, görürsünüz, hələ hava təzə işıqlaşır. Mən bunları xanımlar, deməli, soyuducuya qoymadım. Gündüz olanda soyuducuya qoyuram, özünü tutur. Amma indi səhər-səhərdir, uşaqlar yiyib gedəcək. Ona görə soyuducuya qoymadım. Yəni, siz istəyinizə uyğun soyuducuya da qoya bilərsiniz. Soyuducu olanda özünü tutur, daha yaxşı olur. Ancaq səhər-səhər olanda, yəni istəmədim də soyuducudan onu çıxsın. Xanımlar, mən sizlərlə sağollaşıram, hər birinizi öpürəm. Allah amanda qalın, Allah əmanət olun. İnşallah yeni videolarda görüşərik. Burada da balam həyətdə, hovuzda, hovuz keyfi yapır. Belə gözəl xanımlar, hər birinizi öpürəm, hələlik. Maması elə qoyur, elə özü oynayır xanımlar. Deməli, mən mərkəb elə paylaşdığım zaman xanımlar yazmışdı rəy bölməsində ki, bəs altını bir adyal açın, bir şey açın ki, yəni nə qədər olmayan nəsə olar da, yəni həyətdə daşın üzərində nəsə olar, batar, cırılar da, deşilər. Ona görə elə ondan sonra gəlinim hər zaman elə belə adyal açır, adyalın üzərindən qoyur. Ay məlik, nünüsünə qurban, keçəl balam, et başına da tüt çıxmış, elə qalıb keçəl, balamın saçı seyrəkdir. Həkim deyir ki, 3 yaşına qədər olurdu, uşaqlarda belə olur, 3 yaşından sonra əgər seyrəkdirsə, yəni onun müalicəsi falan olmalıdır. Məlik, nünüsünə qurban, nünüsünə nə qurban? Balaca xanımlara ördəkdir də o, hə? Ördək, onları vermirik ki, onları ağzına qoyur, boğular eləyər. Allah uzaq etsin. Məli, nənə qurban. Suğul nənə qurban. Suğul mənim balım.